İkinci Qarabağ müharibəsində itkin düşən polkovnik leytenant Yaşar Sadıqovun həlak olduğu müəyyənləşib. 46 yaşlı zabitin nəşi Murovdağ istiqamətində aparılan axtarışlar nəticəsində tapılıb. Şəhid doğulduğu Füzulinin Balabəhmənli kəndində torpağa tapşırılacaq. Azad olunmuş ərazilərdə mina təmizləmə işlərinin aparılması üçün Müdafiə Nazirliyində yeni istehkamçı və mühəndis istehkamçı batalyonlar formalaşdırılıb. Bu barədə fevralın 26-sı mətbuat konfransında Prezident İlham Əliyev bildirib. Bundan başqa 2021-ci ildə Dövlət Mina Təmizləmə Agentliyinə 100 milyon manat ayrılacaq. Sözü gedən vəsait, müasir texnikalar, distant xarakterli robotların və mina təmizləyən maşınların alınması üçün nəzərdə tutulub. Azərbaycan Prezidenti yanında Əf Məsələləri Komissiyası fevralın 16-sında fəaliyyəti bərpa edildikdən sonra 350-dən çox müraciətə baxıb. Komissiyadan verilən məlumata görə, iclaslarda müxtəlif kateqoriyalara aid olan müraciətlərə baxılıb. Hüquq müdafiəçilərinin müxtəlif siyahlarına əsasən, Azərbaycanda təxminən 150 siyasi məhbus var.